her birini salamlayıram. Can sağlığı arzulayıram size, məməzlərim. Köməyə ihtiyacım var idi. Əlbət ki, insanlardan xahiş elədim. Çox sağ olsun səsimə səs verən Azərbaycan oğlanları mənə kömək elədilər. Və bacardığım qədər ilə özüm və əlimdən gəldiyi kimi insanlara köməkli elədim. Onları produktla təmin elədim. Hal-hazırda da yenə də produktlarımız var. Yenə bacardığım qədər köməkli eləyirəm. Amma artıq üzüm yoxdur. Heç kəsdən produkt da istəyə bilmirəm. Çünki ruh vermir heç kəs mənə produkt. Deyirlər ki, Rəksan xan nə qədər kömək eləyək. Amma bu dəqiqə başqa bir çıxılmaz vəziyyətdir. Səhər açılandan bağlı 3 dənə insan mənə müraciət eləyibdir. Axırıncı bu zəng gələn adamın heç o oğlanın səsini mən tab gətirə bilmədim. Cavan oğlandır, 46 yaşında, Lənkərandan bu xəstəlikdən əziyyət çəkir. Bilirsiniz ki, Rusiyada Azərbaycan vətəndaşları olan Rus vətəndaşlarını ancaq onlar müalicə edirlər. Miqrantları bunlar müalicə eləmirlər. Skor gəlir, iynə vurur, çıxır, gedir. Nə olar, mən üzümü tuturam buradan yaxşı insanlara, mən üzümü tuturam Azərbaycan xalqının yaxşı olanlarına, mən dövlətimizin rəhbərinə yalvarıram, bizim burada olan xəstələrimizə köməkliyə eləyin. Valla dözə bilmirəm mən. O axırıncı zəng gələn oğlan elə ağlaya-ağlaya zəng eləyib, cavan oğlandı, deyir, elə uşaqlarım da xəstədir, özüm də xəstəyəm, adı da Ramindir, Lənkərandan da çox ağır vəziyyətdədir. Sonra bir nəfər zəng eləyib Naxçıvandan, onun da vəziyyəti pisdir. Xəstələrimiz hər gün artırlar, hər gün yığırlar bizi. Mənim də o imkanım yox ki, mən onları harasa yerləşdirəm. Xahiş edirəm, dövlətimiz tərəfindən bu nəzarətə götürülsün, buradakı xəstələrə kömək eləsinlər. Çox çıxılmaz bir vəziyyətdir, onlar bunu nəzərə alın. Valla, heç nə istəmirəm, bir tənə bizim xəstələrimizə kömək eləyin. Yaxşı olanlara özümü tuturam, yalvarıram sizə. Millətimizin bu yerində kömək eləyin.